Daxili İşlər Naziri təyin olunandan sonra general-leytenant Vilayət Eyvazovun ilk görüntüləri yayılır. Yeni kanal bildirir ki, nazir dünən Quba rayon polis şöbəsində olub. Nazir burada Quba, Qusar, Xaçmaz, Şabran, Siyəzən, Xızı şəhər və rayonlardan qəbulu üçün müraciət edən 22 sakinlə görüşüb. Onların müraciətlərini dinləyib, problemlərin operativ şəkildə mövcud qanunvericiliyə uyğun şəkildə həlli üçün konkret tapşırıqlar verib.